Bismillahirrahmanirrahim. Gözəl insanlar, əziz Allahın xeyri, bərəkəti, salamı, afiyəti sizin və ailənizin üzərinə olsun. Allah sizə xeyir qapılar açsın. Bərəkətli, xeyirli, halal ruzilər versin. Şəfa versin və huzur versin. Biz gözəl insanlar, əziz Allahın kitabı olan, Kəlamullah olan, bilirsiniz ki, dinin sahibi ancaq və ancaq Allahdır. Kur'an-ı Kerim'in sahibi de Allah'tır. Ve bu dinin sahibi olan, Kur'an-ı Kerim'in sahibi olan ve her şeyin sahibi olan, mülkün sahibi olan əziz Allah'ın kitabı, yəni Kur'an-ı Kerim'i biz tanıtmağa devam edirik, tanıtmaq istəyirik. Cəhdimiz bununla bağlıdır, qeyrətimiz bununla bağlıdır, əməyimiz bununla bağlıdır. İstəyirik ki, insanımız, yəni bu gözəl Azərbaycanın gözəl insanları, bizi dinləyənlər öz kitabını doğru anlamış olsun, doğru dərk eləmiş olsun, Allahın insan üzərinə qoyduğu vəzifələri bilsin, inansın, görsün, ağlına, qəlbinə, vicdanına yerləşdirsin və onun uğrunda, yəni bu kitabın dəyərləri uğrunda mücadilə etsin gözəl insanlar. Mənim də işim Qur'an-ı Kərimi insanlara tanıtmaqdır. Bildiklərimi sizinlə paylaşmaqdır gözəl insanlar. Bugün mən sizə Allahın kitabı olan, Kəlamullah olan, adı Qur'an-ı Kərim olan bu gözəl, mübarək kitabın, xeyirli kitabın, hidayət kitabının, insanlıq üçün rəhbər olan kitabın iki ayəsini sizinlə bölüşəcəm. Nəyə görə bu iki ayəni seçmişəm gözəl insanlar? Çünki bu iki ayədə əziz Allah mömin olmağın, mömin bir duruşun, mömin kimliyini tanıdan çox gözəl ölçülər qoyub. Yəni möminlər arasındakı münasibət necə qurulmalıdır? Möminlər arasında bir konflikt çıxarsa, bir anlaşılmazlıq olarsa, bir sıxıntı olarsa, bir müminin üzərinə düşən vəzifə nədən ibarətdir? Ki biz o məsələlərə necə yanaşaq? Allah bununla bağlı hansı ölçüləri qoyub? Onları bu iki ayədə sizə tanıtmaq istəyirəm gözəl insanlar. Oxuyacağım ayələr Qur'an-ı Kərimin 49-cu surəsindəndir. 49-cu surənin adı Hucuratdır. Yəni Qur'an-ı Kərimin 49-cu surəsinin adı Hucurat surəsidir. Hucurat surəsi cəmisi 18 ayədən ibarətdir gözəl insanlar və Hucurat sözü də oda sözünün, hücrə sözünün bizdə işlənir. Hücrə sözünün cəmidir, yəni odalar deyə bilərik, evlər deyə bilərik, hücrələr deyə bilərik ki, tərcümə eləyə bilərik Azərbaycan dilinə gözəl insanlar. İndi bu Hucurat surəsinin deməli mənim sizə oxuyacağım ayələri 9-cu və 10-cu ayələrdir. Orada əziz Allah möminlər arasındakı münasibətləri ilahi ölçülərlə, ilahi buyruqlara uyğun olaraq nizamlamağın bir ölçüsünü, bir qaydasını, bir yolunu bizə göstərir. Orada 9-cu ayədə əziz Allah buyurur ki, Bismillahirrahmanirrahim. Möminlərdən iki qrup bir-biri ilə savaşarlarsa, ola bilər ki, hər iki tərəf mömin olsun və aralarında bir konflikt ortaya çıxsın. Və o zaman biz möminlərin vəzifəsi nə olacaq? Bax, onu nizamlayır gözəl insanlar. Buyurur ki, Bismillahirrahmanirrahim. Möminlərdən iki qrup bir-biri ilə savaşarlarsa bizim işimiz budur. Onların aralarını düzəldin. Yəni bizim ilk işimiz budur ki, o bir-biri ilə savaşan, arasında sıxıntı olan, problem olan möminlərin arasını düzəldəcəyik. Necə edəcəyik? Çağıracağıq, söhbət eləyəcəyik, ədaləti ortaya qoyacağıq, tərəfləri barışdırmağa çalışacağıq. Birinci işimiz deyir budur. Buyurur ki, budur. Sonra buyurur ki, biri o birisinə hücum edərsə, təcavüz edərsə, baxın, Allahın buyruğuna dönənə qədər kim? O hücum edən tərəf, təcavüz edən tərəf, o biri mömin qardaşını incidən tərəf Allahın buyruğuna dönüncəyə qədər siz ona qarşı məzlumun tərəfində olun. Məzlumla birlikdə savaşın. Fikrimi izah edə bildim, deyilmi? Yəni öncə işimiz budur ki, möminlər əgər biz möminiksə, Allahın əmrini yerinə yetirirsə, möminlərin arasında bir sıxıntı varsa, ilk işimiz budur ki, möminlərin arasını düzəldəcəyik. Amma tərəflərdən biri bizi dinləmirsə və bizim işimiz onda nə olacaq? Əziz Allah buyurur ki, o zaman o hücum edən tərəf var, o təcavüz edən tərəf var, başqalarının haqqını qəsb edən tərəf var. Bax, o tərəfə qarşı siz də məzlumun tərəfində olun. Məzlum yəni zülmə məruz qalmış tərəfin, haqqı əlindən alınmaq istəyən tərəfin tərəfin yanında olun deyir, onun tərəfini tutun. Nə zamana qədər? Allahın buyruğuna, o təcavüz edən tərəf Allahın buyruğuna dönənə qədər. Siz məzlumun tərəfində olub onunla beraber savaşacaksınız deyir. Allahın ölçüsü budur. Əgər, davam edir ayə, savaştan əl çəkib dönərsə kim? O təcavüz edən tərəf. Artıq, diqqət edin bundan sonra bizim üçüncü vəzifəmiz gedir. Birinci vəzifəmiz nədir? Öncə möminlərin arasını düzəldəcəyik. Əgər mümkün olmasa biz məzlumun tərəfində olacağıq. Məzlumun tərəfində o hücum edən, haqsız olan tərəfə qarşı savaşacağıq deyir. Üçüncü ölçü deyir ki, əgər o təcavüz edən tərəf savaşdan əl çəkərsə, onda nə edəcəyik biz? Artıq siz, yəni möminlər, yəni savaşın tərəfi olmayan möminlər, artıq onların aralarını ədalətlə düzəldin. Baxın, qızıl ölçü qoydu, ədaləti gözləyəcəyik. Yəni təcavüz edənə deyəcəyik ki, sən təcavüz etmisən, sən haqsızsan. Bu işin səbəbini, nəticələrini ortaya qoyacağıq. Hər tərəfin haqqını özünə verərək ədalətlə bu işi düzəldəcəyik. Və yenə də əziz Allah ayənin sonunda əmr eləyir. Ədalətli olun. Baxın, ədalətlə həll edin və ədalətli olun və ayənin, yəni 9-cu ayənin sonu belə bitir. Şübhəsiz ki, Allah ədalətli olanları sevər. Qurani Kərimdə bilirsiniz ki, belə ayələr var. Allah kimləri sevər, kimləri sevməz. Əziz Allahın sevdiyi qrupun biri də budur ki, Allah ədalətli davrananları sevər. Və burada həm də bir gözəl ölçü var ki, baxın, əziz Allah burada zalim adam, təcavüz edən adam müsəlman olsa belə biz onun yanında durmayacağıq. Baxın, istəyirəm ki, bu ayənin bu ölçüsü də dəqiq anlaşılsın. Yəni, zalim adam, hücum edən adam, o biri tərəfin haqqını əlindən almaq istəyən adam müsəlman da olsa, o zalim olduğuna görə biz onun tərəfində olmayacağıq. Müsəlman məzlumun yanında duran insandır. Zalimin qarşısında duran insandır. Allahın qoyduğu ölçü budur. Yoxsa o təcavüzkardır, başqalarının haqqını yeyir, olsun o müsəlmandır, o bizdəndir, ona toxunmayan demir Allah. Əziz Allah buyurur ki, siz o təcavüz edən tərəf zalim olsa ona qarşı çıxacaqsınız. Yəni müminin yeri məzlumun yanında olmaqdır. Ondan sonra da baxın, bütün insanlıq üçün, bütün möminlər üçün qızıl bir qayda qoyur. Baxın nə buyurur? 10-cu ayədə buyurur ki, möminlər sadəcə burada yəni yalnız, ancaq mömin olan insanların seçmək haqqı varsa o da bir dənədir deyir. Başqa haqqı yoxdur deyir. Möminlər ancaq, sadəcə, yalnız və yalnız qardaşdırlar deyir. Burada biyoloji qardaşlıqdan söhbət getmir. Yəni burada tövhid qardaşlığından söhbət gedir. Yəni əgər biz eyni dəyərlərə inanırıqsa, Allahın varlıq və birliyinə inanırıqsa, hər ikimiz la ilahə illallah ölçüsünə inanırıqsa, iman ediriksə, Allahın buyurduğu kimi inanır, güvənir və yaşayırıqsa, onda biz qardaş oluruq. Yəni belə deyirəm, fikir qardaşı, əqidə qardaşı, tövhid qardaşı, Allahın və varlıq və birliyini qəbul edib ona uyğun yaşayan insanların qardaşlığı. Yəni ümmət də budur. Ümmət sadəcə insan topluluğu, insanın sayçoxluğu deyildir. Tövhid inancı ilə, ədalət inancı ilə, mərhəmət inancı ilə, axirət inancı ilə, dar gündə, zor gündə bir-birinin əlini tutmaq, yardımlaşmaq, mömin qardaşlarının arasını düzəltmək işində bir olan insanlardır. Hədəfi olan insanlar, eyni yönə yönələn, eyni dəyərləri paylaşan, eyni dəyərlər uğrunda mücadilə edən insanlara əziz Allah ümmət deyir. Möminlər sadəcə qardaşdırlar və bu qardaş olmadan sonra da əlamətini açıqlayır. Baxın, nə deyir? Əgər beləsinizsə, yəni möminsinizsə və Allah buyurursa ki, möminlər ancaq qardaşdırlar da siz də qardaş olmağın haqqını verəcəksiniz. Nə edəcəksiniz? O halda qardaşlarınızın arasını düzəldin. Baxın, bir vəzifə yükləyib bizi. İki mömin arasında bir problem çıxıbsa, bir müminin onlara müşahidəçi qalma haqqı yoxdur. Ədalətlə davranıb onları barışdırmağa çalışacaq, aralarını düzəldəcəyik, nə edəcəyik? Barış gətirəcəyik. Onları xeyrə, dostluğa, qardaşlığa xatırladacağıq, ora çağıracağıq. Onun barışması üçün əlimizdən gələn edəcəyik və fikir verin, gözəl insanlar, Allaha qarşı təqvalı, məsuliyyətli olun. Yəni Allah qarşısında məsuliyyətinizi yerinə yetirin. Ki, indi nəticəni açıqlayır, sizə mərhəmət olsun. Sizə mərhəmət olunsun. Yəni əziz Allah sizə mərhəmət etsin. Mərhəməti əziz Allah hansı şərtlərə bağladı? Bir, möminsinizsə, bu birinci şərt. İki, möminliyin haqqını yerinə yetirirsə, ikinci şərt. Üçüncü şərt, möminliyin haqqı nədir? Möminlər ancaq qardaşdırlar anlayışına sahib olmaq. Dörd, möminlər arasında bir problem varsa onları barışa çağırmaq, onları barışdırmaq. Beş, məzlumun yanında olmaq. Baxın, ondan sonra qardaşların arasını düzəltmək üçün cəhd eləmək. Sadəcə qardaşlıq deyərək, sözdə deyil, işdə, əməldə, yəni iki insanın arasını düzəltmək üçün çalışmaq, uğrunda, barış uğrunda mücadilə etmək. Altı, Allaha qarşı təqvalı olmaq. Yəni Allaha qarşı təqvalı olmaq, Allaha qarşı məsuliyyətimizi yerinə yetirmək. Allaha inanmaq, güvənmək, Allahın buyurduğu kimi yaşamaq, inancımızı, kitabımızın dəyərlərini həyatımıza daşımaqdır. Əgər bu şərtləri yerinə yetirsək nə olacaq? Əziz Allah buyurur ki, bunları etsəniz, bunları edənlər, bunları etsəniz sizə mərhəmət ediləcək. Yəni Allahın mərhəməti Allaha inanmaqla bağlıdır. Mömin olmaqla bağlıdır. Möminlərin arasını düzəltməklə bağlıdır. İnsanların arasını düzəltməklə bağlıdır. Ədalətlə düzəltməklə bağlıdır. İnsanları barışa çağırmaqla bağlıdır. Mömin ancaq möminin qardaşıdır düsturuna inanmaq və onun haqqını yerinə yetirməklə bağlıdır. Allah qarşısında təqvalı olmaqla bağlıdır. Əziz Allah buyurur ki, siz bu ölçüləri yerinə yetirəcəksinizsə, onda sizə mərhəmət olunacaq. Yəni Allah sizə bir mərhəmət qapısı açacaq. Sizin aranızdakı qardaşlıq bağını, ümmət bağını, insanlıq bağını, xeyir bağını, barış bağını, əlaqəsini gücləndirmiş olacaq gözəl insanlar. Bu videoda mən sizə Hucurat surəsinin 9-cu və 10-cu ayələrini oxudum. Onların mesajını sizinlə bölüşməyə çalışdım gözəl insanlar. Məni dinlədiyinizə görə sizə təşəkkür eləyirəm. Var olun, sağ olun, bir olun, qardaş olun, millət olun, ümmət olun, bir yerdə, birlikdə xeyri, bərəkəti çoxaldan qardaşlar olun. Məni dinlədiyinizə görə sizə təşəkkür edirəm. Sizi əziz Allahın sonsuz, sınırsız mərhəmətinə əmanət edirəm. Gözəl insanlar.